Rəsmi Bakı və Kiyev yaxın zamanlarda Ukraynanın Odessa şəhərində Azərbaycanın baş konsulluğunun fəaliyyətə başlaması ilə əlaqədə razılığa gəlib. İki ölkə arasındakı münasibətlərlə bağlı digər yenilikləri daha ətraflı, yəni daha nələr göstərilir. Rusiya və Şərqi Avropa stafsiyası müxbirimiz Elzar Ağayev çatdıracaq. Hazırda baş konsulluğun açılması ilə bağlı həm Bakıda, həm də Kiyevdə hazırlıqlar gedir. Odessada rəsmi diplomatik nümayəndəliyimizin 2014-cü ilin ortalarına qədər fəaliyyətə başlayacağı gözlənilir. Bundan əlavə Odessada Azərbaycan tərəfi də istifadəyə veriləcək. Bu faktlar, o cümlədən rəsmi səfərlər, imzalanan müqavilələr ikitərəfli münasibətlərin nümunəvi səviyyədə olduğunu göstərir. Azərbaycan prezidenti son 10 ildə Ukraynaya 7 dəfə rəsmi səfərə gəlib. Hökumətlərarası birgə komissiyanın artıq 10 iclası keçirilib. Sağlam siyasi münasibətlər sürətlə genişlənən ticarət əlaqələri ilə müşahidə olunur. Ukrayna və Azərbaycan arasında illik ticarət dövriyyəsi 1 milyard dollardan artıqdır və ticarətdə qeyri-neft məhsullarının həcmi ilbə ilə artır. Biz Ukraynadan maşın qarımı məhsulları, deyəlim, kranlar, qaldırıcılar, çəkən maşınlar, generatorlar, cürbəcür elektrik məhsulları, dəmir məmulatları, yəni armaturlar və s. ithal edirik. Bizdən də bura indi yeyinti məhsulları, çay, içkilər, cürbəcürlar, şirənləri və başqa yiyəcəklər daxil olmaqdadır. Son bir neçə ildə Ukraynada Azərbaycan investisiyalarının həcmi sürətlə artmaqdadır. Əmri sərmayəsi qismində çıxış edən dövlət neft şirkətinin bu ölkədə 40-dan artıq yanacaq doldurma məntəqəsi fəaliyyət göstərir. Məntəqələrin sayının 100-ə çatdırılacağı gözlənilir. Yüksək səviyyəli iqtisadi siyasi əlaqələr təbii ki, Dağlı Qarabağ həqiqətlərinin təbliği və erməni işğalının tanınması üçün də əlverişli zəmin yaradır. Münaqişə ilə bağlı rəsmi Kiyevin mövqeyi bir mənalıdır. Azərbaycan Respublikasının ərazi bütövlüyünü tanıyır, Dağlı Qarabağı onun ayrılmaz tərkib hissəsi kimi görür və münaqişənin də məhz Azərbaycanın ərazi bütövlüyü çərçivəsində həllini göstərdi. Bildiyiniz kimi bu il ATƏT-də Ukrayna sədrini eləyirdi və ATƏT sədri olaraq da Ukraynanın mövqeyi münaqişənin Azərbaycanın ərazi bütövlüyü çərçivəsində həllini nəzərdə tutur. Ucalıya dair kampaniyası çərçivəsində görülən işlər və səfirliyin mütəmadi təbliğatı artıq bəhrəsini verməkdədir. Ukraynada Dağlı Qarabağ münaqişəsində Azərbaycanın haqlı mövqeyinə bəhsindən kitab yazılıb, çoxsaylı məqalələr dərc etdi. Əminliklə demək olar ki, Ukraynada informasiya mübarizəsində Azərbaycan hər tərəfli üstünlük kazanıb. Elzar Ağayev, Azərbaycan Televiziyasının Rusiya Şərqi Avropa Bürosu, Kiyev.